Qazax rayon polis şöbəsinin dövlət yol polis əməkdaşlarının yeni dərs ilində ölkəmizin ümumi təhsil müəssisələrində, eləcə də ali orta ixtisas digər təhsil ocaqlarında tədrisin ənənəvi şəkildə təşkili, təhsil alanların xüsusilə uşaq və yeniyetmələrin küçə və yollarda hərəkəti zamanı həyat və sağlamlıqlarının qorunması işində daha kəsərli tədbirlərin görülməsini tələb edir. Bu səbəbdən Daxili İşlər Nazirliyinin müvafiq göstərişinə əsasən sentyabrın 20-sindən oktyabrın 20-sinədək ölkə ərazisində diqqət uşaqlar adlı altında hərəkətin təhlükəsizliyə aylığına başlanılır. Tədbiri çərçivəsində uşaq və yeniyetmələrin iştirakı ilə baş verə biləcək yol nəqliyyat hadisələrinin qarşısının alınması istiqamətində nəzarət, profilaktiki tədbirlərin gücləndirilməsi ilə yanaşı rayonda mövcud sanitar epidemioloji vəziyyəti nəzərə almaqla təhsil işçiləri, valideynlər və İctimai təhsilatlarla birgə təhsil alanlar arasında marifləndirmə və təbliğat təşviqat işinin daha da canlandırılması nəzərdə tutulub. Daxili İşlər Nazirinin sentyabr ayının 20-sindən oktyabr ayının 20-sinə kimi diqqət uşaqlar altında göstərişi gəlibdir. Mən onunla bağlı bura dəvət olunmuşam, iştirak edirəm. Mənim sizə tövsiyəm odur ki, piyada keçidindən istifadə edin. Piyada keçidində müəllimələrinizin iştirakı ilə keçin və telefonla naşikdən çalışın istifadə etməyin. Piyada keçidi diqqətli olun. Valideynlərə də tövsiyəm odur ki, az yaşlı uşaqlara avtomaşın idarə etməyə icazə verməsinlər, sürücü hüququ olmadan. Çalışsınlar ki, bizim ölkədə olan az yaşlıların qəzasının qarşısı alınsın. Bunlar valideynlərin üzərinə də düşür, bizim üzərimizə də düşür. Və pandemiya ilə bağlı qayda qanuna riayət edək. Cəmilə Nəsirqızı, Kamran Əskiparalı, Ayşə Məmmədli, Dünya TV.